Kanal 13-ə müraciət edən Kamran Ümmətov deyir ki, artıq 77 gündür küçələrdə qalıblar, maşında gecələyirlər. 5 ildir ki, bu vəziyyətdədirlər. Üz tutmayacaqları, müraciət etməyəcəkləri bir ünvan qalmayıb. Onun sözlərinə görə, səfil həyatı yaşamalarının səbəbkarı uzaq qohumu Rafət Bəylərovdur. Həyat yoldaşı ilə birlikdə tikiş sexi işlədiblər. Sifariş qəbul edib müxtəlif təyinatlı geyimlər hazırlayıblar. 2011-ci ildə Rafət Bəylərov 5000 manatlıq sifariş verib. Malları təhvil verəndən sonra yenidən 100000 manatlıq geyim hazırlamaq üçün ona müraciət edib. Hər şey bundan sonra başlayıb. Pul zəxaz elədi mənə Bəylərov Rafət. Mal zəxaz elədi mənə, mal hazır oldu. 5000-də ortada pul var idi. Elə bil ki, qohumluq adına da, 5000 elə bil ki, oldu 70000 gəlməli. Sonra biz getdik o malı, güya bunun tanışı filan, Sanqaçalda getdik orayla danışdıq elədik. Oradan mal şişdi oldu, 673000. Mala zakaz elədik ki, mal gəlsin, mal gəldi, bu pul çıxartmadı. Mən hər şeyimi apardım, zalog qoydum. Mən elə bildim ki, bu iş alınacaq. Sən nə bu cənə qurğuymuş? Orada da iş alınmadı, devalvasiya. Almadılar, bölünmüş əlində bölünmüş müqabilələ gəldi mənim yanıma. Sonra mən dedim ki, bunu bir yan-yon eləmək lazımdır. Mənim orada zaloqlarım, bu qaçdı. Qaçdı, belə qaçdı ki, güya mal... Bu kimdir? Yəni olan atlar? Bəylərov Rafət qaçdı. İki dənə... Nə iş görür o? Bu bank müdürü işləyirdi. Hansı bankın? Ne burada bu banko baku vardı, neydi bura? Buranın müdürü işləyirdi. Buradan da çıxdı, getdi. Hara gedib, bilmirsiniz? Bilmirəm. Bu getdi, bu bizə qohumluğu satır. Bu getdi daim Əliyev, Əlinin yanına, Binnət oğlu. Bununla nəsə, bu güya bizi barışdırır. Bu getdi iki dənə ev, güya ma verirlər. Sənət də oradadır. Maliyyə araşı filanın, Çerez Notarius, ma iki dənə ev, mənim evlərim dadım, axı o da batdı. Güyə qalan mallarda yan-yön olacaq, onlar da olmadı, bunlar qaçdılar, nə bilim, polis, kriminal. 5 illik, 2011-də ma ev verilən... Sonra evlərdə saxta çıxdı, deyirsiniz. O evlərdə saxta çıxdı. Deməli, 5 illik mən şikayət eləcək polis bölməsindən çağırırlar, gedirəm. Maşər, şantaj, nə bilim, hədə, qorxu, dizlərimə bax, çək buranı xayiş edin. Hansı polis rəisi edirəm? Bax, 40-cı bölmədən eləyiblər. Bunları mən keçən ay mən hələ bədənimin göylərini göstərə bilmirəm. Keçən ay, ayın 3-ündə, 4-ündə gəlirlər burada buranın qiymət edirlər ki, satın borçlarınızı verin. Mal aparıblar axı, bunlar apardığı mal. Deyirəm ki, mən niyə görə satmalıyam buranı, gətsin pulu versin. Deməlidir, bir 20 adam töküldü bura, məni zorla maşına bastılar. Apardılar bölməyə, sən demə yollaşımı da əlindən sarı alıblar, nə bilim, əxlaqsız hərəkətlər eləyə maşına basıblar. Götürüb maşın qarşıq aparıblar. İndi orada başlayıblar bizə hədər gəlməyə ki, sizi buraxırıq bu şərtlə ki, o filan kəsirdən pul istəmiyim. Niyə görə istəmiyim mən pulumu? Nəcə bu baxdı gördü ki, alınmır. Kimsə buna zəng eləyir bu 40-ın rəisinə. Bu, bunun diktəsi ilə hərəkət eləyir. Hələ bundan başqa, mənim 2 il bundan qabaq, mənim 5 nəfər üstümə adam saldılar. Mən şikayətçi olduğum halda... Bunun hamısını bank müdür eləyir, yoxsa... Hamısını onlar elətdirirlər. Öz daimi elətdirir, onlar elətdirir. Niyə? Səbəb nə? Səbəb odur ki, ma deyirlər ki, bir deyə, kirədə qaldım, şikayət eləyir kimi deyirlər ki, çıx gedi ölkədən. Ölkədən çıx gedi. Çıx gedi, səni tutduracaq, səni öldürəcəyik. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.